Böyle değerlendirmek deyende böyle çok da değerlendirilmesi bir şey yoktu. Hamımıza tanış bir rakiblerdi ve düşünürüm ki daima yani sizli bizli rakiblerin oyunlarını izlemişik. Yani böyle ayrı ayrılıkta bilmiyorum hansını hansından üstün sayım. Yani böyle Atletico Madrid son 4 ilde 2 defa Şampiyonlar Ligası'nın finalını oynayan komandadır. Chelsea məlumdur, Roma yine məlumdur. Ve böyle her üçü güclü klubdur. Ama qeyd etdiyim kimi, yani düşünürüm ki bu Azərbaycan futbolunu böyle de yani sevdirmek için, maraqlandırmak için yani çok büyük bir şans düştü elimize. Hansı ki böyle komandaların Bakıya gelmesi, Azərbaycana gelmesi ve böyle oyunlarda yani İngiltere'de, İtalya'da, İspanya'da yani Qarabağın təbliğ olunması yani böyle indiden yani bütün gazetelerde yani Qarabağ hakkında danışılır bəs Qarabağ Azərbaycandır yani köşkün bir komandadır yani işğal ediblər torpaqlarını yani çok maraqlanırım özüm hem Londonda hem İspanya'da hem İtalya'da ve ümumən düşünürüm ki çok büyük bir uğur oldu bizim için ve kaldı ki bunları hakkında nasıl danışmağa yani məlumdur yani 3 en güclü çempionatın ve de komandalarına karşı oynayacağım. Yox, açığı böyle mende ümumiyyətcə böyle bir fikir heç vaxt olmuyor. Həmişe gözləmişəm ki yani hansı komanda düşəcək çünkü pişqatmada neçə komanda varsa onların hamısı düşə bilər. Yani ona göre heç vaxt istəməmişəm bu komanda düşsün veya düşməsin böyle bir fikir mende olmuyor. Bu çok hoş oldu. Ümumiyyətcə belə deyək, bir daha hamı gördü ki, hamı hiss etdi ki, Azərbaycan futbolunu Cənab Prezident nə qədər izləyir və nə qədər marağındadır. Çünki elə məni götürək, məsələn, təkcə mənimlə bir ilk dəfə telefon danışığımız oldu. Hansı ki, ilk dəfə playoff düşəndə, hansı ki, Honkaya qələbədən sonra, yani Finlandiya komandasını qələbədən sonra, sonra Inter məğlubiyyətdən sonra hansı komandamızı qəbul etdi və indi yenə qəbul etdi. Deməli, daima oyunlarımızı izləyir, daima yani bizlərə qayğı göstərir. Və belə olduğu halda dediyim kimi, yani biz də çalışmalıyıq ki, daha da məsuliyyətli olmağa, daha da işimizə çox vaxt ayırmağa ki, futbolumuz yani daha da böyle deyək ildən ilə pillə irəliləyə bilək və o cümlədən biz özümüz Qarabağ yani çalışmalıq öz boyunca düşən vəzifəni layiqincə yerinə yetirməyə çünki təkcə azarkeşlərin yani sizlərin yox deməli ölkə başçısının da yani bizi izləməsi bu bizə əlavə həm motivasiya verir həm də böyük bir məsuliyyət verir. Mənim belə deyək yani heç bir şəxsi hədəfim yoxdur. Şəxsi hədəfim odur ki harda olmağımdan asılı olmayaraq yani ilk növbədə öz belə deyək yani ölkəmizə layiqincə qulluq etməyə çünki biz bunun borcunu verməliyik və əgər bugün mən Qarabağdayamsa yani bu ümumiyyətcə Azərbaycan futbolunda yani bəlkə də ən məsuliyyətli bir yerdir hansı ki öz fikirlərimdə də bildirmişəm ki bizim əskərlərimizin gecəsi gündüzü yoxdur. Yəni bugün bizim şəraitimiz şükürlə olsun Allah'a çox yaxşıdır. Yəni rahat yaşayırıq, rahat gəzirik, rahat istirahat edirik və onlar nələr çəkir. Adicə aprel döyüşlərində nə qədər bizim əskərlərimiz, nə qədər oğullarımız dünyasını dəyişdi və nə qədər belə deyək az yaşlı uşaqlarımız yetim qaldılar. Və ona görə biz çalışmanın bir hədəfim var ki, yəni əgər mənim boynuma zərrə qədər bir məsuliyyətli bir iş varsa, mən onu layiqincə yerinə yetirəm. Özünüz görürsünüz ki, nə cür sıx qrafik deyik. Yəni biz dəfələrlə yəni əlimizdə kiçik bir şərait olub, imkan olub, yəni bundan istifadə etməyə çalışmışıq və getmişik də. Amma ona görə bugün mən heç bir söz deyə bilmərəm, çünki yəni hər şey göz qabağındadır. Özünüz görürsünüz ki, futbolçuların durumunu, yəni onların heç ailəsində bir normal bir gedib, yəni istirahat edə bilmirlər. Bir gün gəldilər, iki gün yani qalırlar bazada, yani oyuna hazırlaşırlar və yaxud getdik səfərə. Ona görə bugün yani belə bir qarşımıza qoyulan bir hədəf yoxdur.